Polis başlıyor canım Kerem. Necəsiz? Çok sağ olun. Siz necəsiz? Adınız nədir qardaş? Necə? Adınız nədir? Nəyə görə saxlamısınız? Hayır, saxlama səbəbi dairəyə girməyə görədir. Dairəyə girmə və dairədən çıxma qanunları var. Dairəyə girmə və dairədən çıxma qanunları var. Hansı maddədə yazılıb? 328.2-ci maddədə yazılıb. Neçə? 328.2-də. 328 nöqtə. Hansı? Yox, əstağfurullah. 38.2 üçün inzibat qadalama. 38.2 yol hərəkət haqqında. Neçə? Hansı qanunun? Yol hərəkət haqqında qanun. Məndə də kamera var. Peşə də var orada, elektron şəkildə göndərək. Xeyr, bir dəqiq, üzr istəyirəm. 38-ci maddə velosipedçinin vəzifələridir. Mən velosipedçiyəm. Bir dəqiqə özür istəyirəm, ara gel. Bildim, ola bilər. Bir dəqiqə özür istəyirəm. İnspektor!